Veyseloğlu Şirkətlər Qrupunun təsisçisi və icraçı direktoru Aydın Veyseloğlu ADO Universitetində keçirilən Senior Talks layihəsi çərçivəsində tələbələrlə növbəti dəfə bir araya gəlib. Layihənin davamı olaraq Günaydın restoranında təşkil olunan görüş səhər yeməyi formatında baş tutub. ADO Universitetinin Karyera Xidmətləri şöbəsi tərəfindən təşkil edilən layihənin əsas məqsədi iri şirkət və korporasiyaların rəhbərlərini tələbələrlə bir araya gətirmək, CEO-ların uğur hekayələrini bölüşmək, tələbələri ölkədə fəaliyyət göstərən aparıcı qurumlar, onların iş prinsipləri və işə qəbul prosesləri ilə yaxından tanış etməkdir. Bu dəfəki görüşdə 12 tələbə və Veyseloğlu Şirkətlər Qrupunun bir neçə rəhbər şəxsi iştirak edib. Səmimi mühitdə keçən görüş zamanı tələbələr Aydın Veyseloğluna və şirkətin rəhbər heyətinə müxtəlif suallar ünvanlayıblar. Görüş zamanı tələbələrlə karyera inkişafı, liderlik bacarıqları, biznes mühiti və real iş təcrübəsinə dair fikir mübadiləsi aparılıb. İştirakçılar əvvəlki görüşdə əldə etdikləri bilikləri daha da dərinləşdirmək, birbaşa ünsiyyət vasitəsilə praktiki tövsiyələr almaq imkanı qazanıblar. Senior Talks proqramı akademik mühitlə biznes sektoru arasında körpü rolunu oynayır və tələbələrin peşəkar inkişafına mühüm töhfə verir. Bu kimi görüşlərin davamlı təşkili gənclərin real biznes dünyası ilə daha yaxından tanış olmasına və gələcək karyera seçimlərini daha düzgün istiqamətləndirməsinə xidmət edir. Qeyd edək ki, ADO Universitetində keçirilən əvvəlki görüşdə ümumilikdə 90 tələbə iştirak edib və tədbir böyük maraqla qarşılanıb.